Salam əziz izləyicilərimiz, hər vaxtınız xeyir. Bugünkü əməliyyat elədiyimiz xəstə haqqında məlumat vermək istəyirəm. Xəstəmiz 29 yaşında bir xanımdır, 3 dəfə doğuşu olub. Bizə şikayətlərlə müraciət elədi. Uşaqlıq yolundan ifrazatın gəlməsi, kontakt qanama, yəni cinsiyyət həyat zamanı qanamaları izlənirdi. Xəstəmizi tam müayinə elədik, onkoloji testlərini apardıq. Kolposkopik olaraq uşaqlıq boyunda böyük ölçülü eroziya aşkar olundu və pap test nəticəsinin sonucu askus olduğu üçün xəstəyə lip əməliyyatı icra elədik. Yəni, həmin yara səthinin kəsilib götürülməsi və götürdüyümüz materialı histoloji müayinəyə göndərdik. Həmçinin bu əməliyyat zamanı biz iki proseduru eyni vaxtda edirik. Həm biopsiya əməliyyatını icra eləmiş oluruq, yəni götürülən material histoloji müayinəyə göndərilir. Həmçinin də xəstəni müalicə eləmiş oluruq. Yəni, götürdükdən sonra bu lazer dediyimiz, radio dalga koaqulyasiyası dediyimiz aparatla həmin sahənin koaqulyasiyası icra olundu. 10 gündən sonra xəstə histoloji müayinənin nəticəsi üçün bizə təkrar müraciət eləyəcək. Bir də yara səthinə baxmaq üçün 2 ayın tamamında müayinə üçün bizə müraciət edəcək.